İlyas Məhəmmədoğlu Məsimov 15-4 ay 1965-ci ildə Tündül kəndində dünyaya gəlib. 1972-1982-ci illərdə Tündül kənd orta məktəbində təhsil alıb. 1983-cü ildə hərbi xidmətə Kaliningradda başlayan İlyas Məsimov 1985-ci ildə vətənə dönür. 1994-cü ildə həyat yoldaşı Rəsmiyə xanıma sizi qorumaq üçün öncə vətəni qorumalıyıq deyərək yenidən hərbi xidmətə yollanır. Oktyabr ayında hərbi xidmətə başlayan İlyas Məsimov yanvar ayında şəhid olur. 30 ildir şəhadətə qovuşan İlyas Məsimov xidmət üçün yollanarkən onun 6 yaşlı oğlu və 3 yaşlı qızı var idi. İki övladı ilə həyatın çətinlikləri ilə baş-başa qalan Rəsmiyə xanım həyat yoldaşı, xalqın iki doğulu. Şəhid İlyas Məsimovun vətənə xidmət üçün gedişindən danışarkən belə deyir. Çox ağır günlər keçirmişik. Hər gün atam arda qaldı, niyə gəlməli deyən qızım ağlayırdı. Mən isə anlada bilmirdim ki, atan hardadır, hara gedib və niyə gedib. Düzdür, arada bir gəlmişdi. Uşaqlar üçün, əsas da qızı üçün, bahar üçün çox darıxırdı. Sonuncu dəfə martın 8-də gəldi. Elə bilirdim, işə gedir, işdən gəlir. Və heç vaxt düşünməzdim ki, o şəhid ola bilər. Çox qəribədir. Hər dəfə gələn kimi getməyə tələsən İlyas, qapıda gözləyən maşına son gedişində məhəl qoymadı. Bacısı bir dəfə sirkələdi ki, ay İlyas, ayıl, qapıda maşın səni gözləyir. Sən demə bu son gəlişiymiş. Pilləkənlər enib, bir də çevrilib geri dönüb bizə baxdı. Ürəyinə bir ağırlıq çöksə də qaynatam, ay bala, ürəyini toxdur. Heç nə olmaz inşallah. O qədər gedib qayıdıb ki, dedi. Çox keçmədi. Sən demə həqiqətən də bu son gəlişiymiş İlyasın. 3 gün qabaq yuxu gördüm. Səhər açıldı. Adi qaydada işimizdə gücümüzdə idik. Sən demə, kəndin çoxu bilirdi artıq. Bilənlər ürək eləyib deyə bilməsələr də yavaş-yavaş həyətə toplaşan adamların əhvalından anladım ki, İlyas şəhid olub. Bugün onun doğum günüdür. Yaşasaydı, 59 yaşını qeyd edəcəkdi. Məzarı başına toplaşan doğmalar onun ruhuna dualar oxudu. Ya Rabbi, oxumuş olan Quran-ı Kərimdən hansı olan əziz zəbaba, ilk öncə gücənin sərbəri Muhammed Peyğəmbər sallallahu aleyhi ve sellem ruhuna dilək sərbəri qabil Rabbim. Və onu hürmətlə yad etdilər. Biz də Qəbələ televiziyası olaraq şəhidimizə Allahdan rəhmət, yaxınlarına səbir diləyirik. Şəhidlərimizi unutmayaq.